Naxçıvanda əlahiddə ümum qoşun ordunun aviasiya hərbi hissəsinin Su-25 hücum təyyarələri təlim uçuşları həyata keçirib. Modernizə edilən Su-25 hücum təyyarəsi döyüş meydanında istənilən hava şəraitində gecə gündüz quru qoşunlarının bilavasitə dəstəklənməsi və müxtəlif obyektlərin məhv edilməsi üçün təyin edilib. Su-25 hücum təyyarəsi döyüşdə sağ qalma və yüksək müdafiəli sistemlərə malikdir. Əsas diqqət pilot kabinəsinin və yanacaq sisteminin təhlükəsizliyinə yönəlib. Modernizə edilmiş Su-25 hücum təyyarəsinin güclü döyüş kompleksinə müxtəlif toplar, aviabombalar, hava yer idarə olunmayan, hava-hava idarə olunan raketlər daxildir. Ümumilikdə təyyarəyə 32 növ silah quraşdırıla bilər. Təlim uçuşlarının müvəffəqiyyətlə aparılması bir daha onu göstərir ki, əlahiddə ümum qoşun ordunun digər birləşmə, hissə və bölmələri kimi aviasiya eskadrilyası da istənilən döyüş tapşırığını uğurla və qətiyyətlə yerinə yetirməyə hazırdır. Elvin Abdulqadirov, Bəxtiyar Məmmədov, Azvision TV.